Salam dostlar, hər vaxtınıza xeyir olsun. Nəhayət getdiyim topluda olan son iki mətnin izahı ilə kitabımızı tam şəkildə yeşinləşdiririk. Qeyd etdim ki, kanalımda digər mətnlərin də izahı vardır. Əgər hər hansı birini dinləmək istəyirsinizsə, kanala keçid edərək həm 9-ların, həm də 11-lərə aid olan mətn təqdiriqlarının arıcılıqla izahını tapa bilərsiniz. Eləcə də kanala abunə olub videoları bəyənməyi də unutmusunuz. Qeyd etdiyim kimi son iki mətnin izahını təqdim edirəm. Birinci mətnim səhifə 286-da olan Amerika'nın qədim sakinləri, digər isə 287-də olan Gələcək nəsilləri necə qoruya bilərik? Mətnlərdə hər cümlənin üslubu publisistik üslubdur. Nəyə görə publisistik götürürük? Yəqin ki, bunu fərqləndirməyi bacarırsınız. Yəni bədii üslubla, publisistik üslubu fərqləndirməyə bacarırsınız və mətnin hansı üslubda olmasını rahatlıqla tapa bilərsiniz. Əgər bu vaxta kimi mənim yəni, izahlarına, yəni mətn izahlarına baxmamısınızsa, mütləq şəkildə həmin izahlarla tanış olun. Çünki o, həmin izahlarda, yəni o izahlarda mətnin üslubunu necə müəyyən etməyi öyrətmişəm. İndi gəlin deyək görək, Ə, Amerikanın qədim sakinləri və gələcək nəsilləri necə qoruya bilər ik mətnləri hansı üslubdadır? Publistik üslubda. Nəyə görə publistik götürürük? Çünki burada yeni bir məlumat verilir. Məsələn, Amerikanın qədim sakinləri mətnində mayalar haqqında, piramidalar haqqında məlumat verilir. Eləcə də onların din görüşləri haqqında məlumat verilir. Yeni bir məlumat alırıq. Yəni mayalar haqqında yeni bilmələr məlumatlar alırıq. Demək ki, bu nədir? Publistik üslubdur gələcək nəsilləri necə qoruya bilərik mətnində də həmçinin məlumat aldıq. Burda da e, e, deməli nüvə slahından yəni nə qədər qədər nüvə slahının partlamasından tunlandılan məsələn Amerikanın Teksas ştatına yerin 600-700 metr dərinliyinə yerləşdirilməsindən sonra gələcək nəsillərə nəsillərə deyə təhlükəli ərazilərin necə formada çatdırılmasından danışılır. Deməli yeni bir məlumat alırıqsa əlbəttə ki publistik stup götürülür. Ədibi stup necə götürərdik? Məsələn hər hansı bir mətnini oxuyarkən nağılı varım, nəzmim varsa, yəni bir növ hekayə, nağıl oxuyurmuş kimi oxuyursunuzsa Burda faktlara, yəni dəqiq konkret məlumatlara az yer verilibsə, demək mətnimizin üslubu publisistik, bədii üslubdur. Üzr istəyirəm, bədii üslubdur. Bir də bədii üslub üslub aid olan mətnlərdə o obrazlıq, emosionallıq, məcazilik, yəni məcazi məna ifadə edən sözlər çox olur. Deyə bilərsiz ki, müəllim, bəs publisistik üsluba aid olan mətnlə məcazi ifadələrə rast gəlmirikmi? Əlbəttə ki, rast gəlirik. Yəni biz bilirik ki, publisistik üslubun bədii publisistik deyə bir növü var ə o yəni mətnlərdə, o tip mətnlərdə biz məcaziliyə rast gəlirik. Yəni məcazilik təkcə bədii sübutda olmur. Publisistik sübutda da olan, bir mətninə məcazilik olur. Məsələn, bax Amerikanın qədim sakinləri mətnini oxusaz, görərsiz ki, ən qədər məcazi mənalı söz tapa və bəyyəqət ifadə tapa bilərik. Amma məcazilik, yəni o obrazlıq bədii sübutun xüsiyyətidir. Dəyiyim ki, bu publisistik baydona mətnində də məcazilik tapa bilərik. Gəlin mətn təbəşirliyini yaxınlaşdıraq ki, kitab olmayan dostlarımız faydalanaraq oxusun, mətnin ön məzmununa tanış olsun. Kəlim bir demətin uzaqdan göstərək. Mətn tapşırığımızın ilk sualı ilə başlayaq. Mətnə əsasən doğru fikirləri müəyyən edin. Demək bizdən istənilən fikirlər doğru fikirlərdir. Piramidalardakı pillələrin sayının ilin günlərinin sayına uyğun olması təsadüfdür. Ümumiyyətlə pillələrin sayı çeytdir. Piramidada olan pillələrin sayı 365-dir. Baxın, burada verilə. Deyir ki, piramidadakı pillələrin sayının ilin günlərinin sayına uyğun olması təsadüfdür. Xeyr, təsadüf deyildi. Nəyə görə təsadüf olmadığını deyirəm? Ümumiyyətlə piramidada təkcə pillələrin sayı 365 pillədir. Və ildəki günlərin sayı da 365-dir. Bunu əsas götürüb siz təsadüf olmasın qeyd etməyin. Nəyə görə? Çünki onlar e, il təqvimini, yəni təqvimini yaratmışlar. Təqvimini yaradıblarsa, demək piramida alın pillələrinin sayının o şəkildə verilməsi təsadüf deyildi. Bunu əsaslanan bu fikrin yanlış olduğunu qeyd edirik. Maya təqvimini səhiyyə sahəsində də inkiha va səbəb olmuşdur. Mətni oxuyanda görürük ki, Mayallar yaraları, insan saçını yerə dikir və yaxud da diş ploblari qoyur. E, protez hazırlayır. Yəni səhiyyə sahəsinin inkişaf etməsinə müəyyən təkan verir. Amma mayə təqviminin səhiyyə sahəsinin inkişafına heç bir təsiri yoxdur. Yəni təsir olması ilə bağlı mətnində hər hansı bir fakt ifadə tapılmır. Demək işi yanlışdır. Maya mədəniyyətinin yox olması ilə bağlı müxtəlif fikirlər mövcuddur. Bəli. Bəziləri qeyd edir ki, qıtlıq, quraqlıq Sonra iklim dəyişikliyi, bəziləri isə qeyd edir ki, İspanların hücumunun nəticəsində yox olmuşdu, doğrudur. Mayyaların haliyətindən başqa xalqlar da bəhrələnmişdi. Bəli, ümumiyyətlə mayyaların haliyətindən başqa xalqlar da bəhrələnmişdi. Bunu sübut olaraq məsələn il təqvimini göstərə bilərik ki, məsələn il təqvimi bütün dünyada istifadə edilir. Demək 3, 4, doğrudur. Mətnə əsasən mayyada, bu da məzmunla bağlı sualdır. Din insanları maarifləndirdi. Ümumiyyətlə din insanları maarifləndirmirdi. Biz görürük ki piramidalarda dini ayinlər üçün istifadə edilirdi və din əsasən hökmədarın böyüklüyünü və yaxud da ümumiyyətlə cahillərin böyüklüğünü, hökmədarın böyüklüğünü, onların müqəddəsliyini inandırmağa çalışırdı insanlar. Yəni maarifləndirmədsə tam əksinə cahillik başalıb gətirdi. Demək, ay almışdım. Elmi inkişaf etdirməklə məqsəd yalnız xalqın rifahını təmin etmək idi. Bəli, bu fikir doğrudur. Ümumiyyətlə elmi inkişaf etdirməklə xalqın rifahını yaxşılaşdırmaq istəyirlər. C-yə baxaq. Hakim təbəqə cəhalətə qarşı mübarizə aparırdı? Xeyr, cəhaləti özü yayırdı. Sonra birlik həm də gücə xidmət idi. Bir gücə xidmət etmirdi. Ümumiyyətlə ordakı güc sahibləri cahillər idi. Sonra dediyim kimi din xadimləri idi və hökmdar idi, düzdür? Onlar da hansı təbəqə idi? Onlar da cahl təbəqə idi. Demək, e, bilic gücə xidmət etmirdi. Deyil, yanlışdır. Sivilizasiyanın, sivilizasiyə nə deməkdir? Ümumiyyətlə aşağıdakı mətndə hər hansı bir ifadə görürsünüzsə, yəni bilmədiyiniz bir ifadə görürsünüzsə, mütləq şəkildə həmin sözü dəftərinizə qeyd edin və onun mənası ilə tanış olun. Kitabımız nədir? Kitabımız dim toplududur və yeni nəşrdir. Çox güman ki, Məs məsələn mətnlərdə olan sözlərin izahı verilə bilər və yaxud da burada gördüyünüz hər hansı bir sözün digər bir mətnin da daxilində sizə yenidən təqdim edə bilərlər. Ona görə mütləq şəkildə hər hansı bilmədiyiniz söz olarsa lüğət logat tutun, lüğətinizə əlavə edin. Məsələn sivilizasiya sözü, düzdür? Sivilizasiya nədir? Sivilizasiya inkişaf mərhələsidir. Məsələn deyirəm ki, tarixin sivilizasiyası, yəni inkişaf mərhələsi. Deyir ki, sivilizasiyanın, yəni inkişaf mərhələsinin yarandığı ilk dövrlərdə əhali xristian idi. Xeyr, xristian deyildi. Orda hardasa 4-cü ya da 5-ci abzasda deyir ki, piramidalarda e, demək cahillər ən yüksək zirvəyə e, qalxıb və allahları çağırırdılar. Deməli bunlar çoxallahlığa istəyish edirdilər soxristiyanlıq yayıldı, düzdür. Nə zaman yayıldı? İspanlar onları ə, 170 il ərzində deyir, nəzarəti altına aldı. Yəni həmin ərazidə xristianlıqı yaydı. Demək, ki, y yanlışdır, düzgün cavab B-dir. -di. Digər абзацlardakı fikirlərə əsasən mətnindəki nöqtələrin yerinə hansı ifadələr faxt kimi əlavə etmək olar? Gəlincə də nöqtələrin verilən hissənə tapaq. Baxın bu hissədir. Qələmimizi dəyişək ki, rahat göstərək. Bu hissədir. Gəlin həmin cümlələri oxuyaq, görək ən uyğun ifadələr hansılardır. Təqribən Eramızdan əvvəl 2-ci minillikdə mövcud olan Maya mədəniyyətini tarixdə mükəmməl əlifbası, sayır, mükəmməl əlifbası, incə zənəti, riyaziyatı, baxın vergül. Deməli, sadalanma var. Sadalanma varsa, daha başqa nəyə məşhurdusa, onları qeyd etməliyik. Bir də yazır ki, arxitekturası. Arxitektura nədir? Baxın, mənasını bilmirsinizsə, mütləq gedib araşdırın. Google-dan və ya hətta müxtəlif lüğət proqramları var. Lüğət proqramlarından araşdırın, sözü qeyd edin. Arxitektura nədir? Arxitektura qısa diqqət dedim, memarlıqdır. Deməli, amma yə başqa nəyinə məşru idi? Məsələn, memarlıq ilə, yəni arxitekturası ilə, düzdür? İllə piramidanı götürüb, yəni əsas götürüb birini qeyd edə bilərik. Ədəbiyyatı ilə ümumiyyətlə şairiyyət haqqında heç bir məlumat verilmir. Müqəddəsliyi, xeyr, tibbi ilə bəli. Tibbi tibdə e, nələri onlar yaratmışdılar? Məsələn deyir ki, insansa səhrət şihatırdılar, plomb qoydular, hətta protes hazırlayırdılar. Musiksidə yanlışdır. Düzgün cavab olacaq 1 və 4. Mətndə tünd qara hərflərlə verilmiş cümlədəki sözlərlə bağlı hansı əvəzlənmə üslubu yanlışdır? yaratmaz. Görək hansı ifadəni digəri ilə əvəz edə biləcək. Baxın, deyir ki, səda sözünü səmər sözü ilə əvəz edə biləcək. Gəlin öncə verilən cümləni oxuyaq. Bu alqış sədaları, bu alqış səmirləri piramida kompleksi. Baxın, səmirlər deyə bilərik, xeyr, uyğunsuz olar. Sonra piramida yerinə həndəsi fiqur olmaz. Alqış diləyək Buo qış sədaları, bu dilək sədaları, diləkləndir, arzu istəkdir, düzsə? Alqış daca başqa sözdür. Yəni heç uyğun deyil. Kompleksdəs. Burda kompleks piramida kompleksi mənasını ifadə edir. Yəni bir obyekt mənasını ifadə edir. Dəst mənasını ifadə etmir, axı toplu mənasını ifadə etmir. Ona görə yerini silirik. Akustik səslənmə, bəli, akustik effekti sayəsində, yəni səslənmə effekti sayəsində deyə bilərik. Demək, dünən də dedim. Mətnin giriş hissəsi ilə bağlı yanlış fikri müəyyən edin. Mövzu haqqında müəyyən təsəvvür yaradılır? Bəli. Birinci hissədə demək, mayalar haqqında ümumi, ümumi məlumat verir. Piramidalar haqqında məlumat verir. Demək, Əməiyə təsvir yaradılır doğrudur. Cümlələrin yerini dəyişdirsə, fikirlərin məntiqardıcılığı pozulmaz, düzdür. Orda olan ki cümlənin yerini dəyişsəz, heç bir dəyişiklik baş verməz. B də doğrudur. Sözün poetik funksiyasından istifadə edilmişdir. Biz bilirik ki, poetik funksiya nə deməkdir? Nə deməkdir uşaqlar? Cavab verin görək. Poetik funksiya sözün məcazi mənada, məcazi mənada işlənməsidir. Gəl öncə məcazi mənalı sözümüz varmı birinci abzasda? Nəhənc piramidaları Amerikanın mərkəzində inşa edən, sonra isə tarixin qaranlığına yox olan. Baxın, tarixin qaranlığında yox olan mayalar. Məcazidir, ümum mə? məcazidir. Demək, elə birini tapdıq kifayətdir. Sözün poetik funksiyasından istifadə edilib. Ərazinin təbiəti haqqında məlumat verir. Bəli, deyir ki, tropik meşəli ərazidə. Demək, doğrudur. Məşhur alimin maya arxitekturasına münasibətini ifadə edir. Ümumiyyətlə arxitektura haqqında heç bir söz demir axı. Yəni orada George Stuart Arxitektura haqqında nəsə deyilmirmi? Xeyr, arxitektura haqqında heç bir söz demir. Demək, cavab 7 yanlışdır. Keçirik açıq suallara. Mətnin əsasında sxemdəki doğru fikri müəyyən edin və fikrinizi əsaslandırın. İspanlan işğalçı deyillər, işğalçılar, bəli işğalçı idilər, amma bunu bu şəkildə yazı dayanmırıq, çünki deyir ki, fikrinizi əsaslandırın. Nə yaza bilərik? Yaza bilərik ki, məsələn, İspanlar işğalçılardır. İspaniyalılar təxminən 170 il ərzində Mərkəzi Amerikadakı may, may mayallarla vurmuş, döyüşmüş onların şəhərlərini tam nəzarətlərinə nəzələtlər, götürmüşdülər. Baxın, bu hissədə qeyd olunan fikirlər əsasən cümləmi yazdım. Əvəlində üçbucaq işarəsi qoyulmuş. Abzas əsasında cədvəli tamamlayın. Gəlin əvvəlcə həmin hissələri tapaq. Baxın, bir bu abzasın Bir də bu abzasının qarşısında üçbucaq işarəsi var. Mütləq şəkildə həmin abzasları oxuyub, daha sonra verilən cədvərlərimizə baxmasınız. Müddiə mütləq və müddiənə əsaslandıran fakt. Gəlin əvvəlcə müddiə və fakt anlayışlarını bir də e, yada salaq görək nə idi. Müddiə fərziyətdir uşaqlar. Yəni biz nəyisə ehtimal ediriksə, bu müddiədir. Yəni həmin cümlənin bir növ elə bir şey gedim mətnindən tapa bilmirəm, amma mətndə olan faktlar mənə e, deməli imkan verir ki mən onu müddəə olaraq, fərziyə olaraq götürüm. Fakt nadir, fakt isə hökmdür. Mən onu gedib mətnindən tapıb göstərə bilərəm. Bax, piramidalarda dini ayinlər icra olunurdu. Bu faktı mən gedib onun mətnindən tapıb göstərə bilərəm. Məsələn, baxın 4-cü abzasa. 4-cü abzasında abzası məsələn deyir ki, kahinlər piramidaların ən yüksək zirvəsinə çıxıb, orada Allahları çağıırırdılar. Demək, dini ayinlər icra olunurdu bu faktı Başqa piramidalardan nə məqsədlər üçün istifadə edilirdi? Gəlin faktları yazaq, daha sonra mütəyanı qeyd edərik. Məsələn, yaza bilərik ki astronomik müşahidələr aparılırdı. Sonra xalqı hökmdarın gücünə, kahinlərin çah böyüklüyünə, onların qüdrət, qüdrətinin tükenməzliyinə, müqəddəsliyinə inandırmalı idi. Demək, biz tərziyə olaraq nə yaza bilərik? Baxın middi olaraq nə yaza bilərik? Faktlarımızı qeyd edirik. Middi olaraq məsələn yaza bilərik ki, piramidalar yalnız bir məqsəd üçün istifadə edilmədi. Aha, piramidalar yalnız bir məqsəd üçün istifadə edilmədi. Faktları qeyd edirik. Məsələn, qeyd ed dediyim kimi astronomik müşahidələr aparılırdı. Sonra xalqı hökmranın gözünə, cahillərin gözətində inandırmaq məqsədi güdürdü. 388. Mətndə üzənlə rəqəm yazılmış sözlərin qarşılığını müəyyən edib yazın. Və deyir ki, ifadə etdiyi mənanı, qarşılığını, yəni ifadə etdiyi mənanı. Gəlin birinci sözümüzü tapaq. Rey hardad. Baxın, birinci sözümüz ejazşar sözüdür. Qələmi dəyişim göstərim. Deyir ki, əzəscə təcrübə ağışlayan əzəscə yəni xariquladə möcüzəli, qeyradə, hər kəsi heyran edən vəsaitdir. Deyir, belə effekt yaratmaq üçün qədim memarlar belə effekt, məsəl deyirəm, nəyinsə effektini görmədim. Yəni təsirinin, nəticəsini. Təsir nəticə digər sözümüz hardadır? Sürətlə şəkildə tapaq. Digər sözümüz isə məzhəbi sözüdür. Katolik deyə məzhəbinin qəbul etmək məcburiyyətində qaldılar, məzhəbinin, yəni təriqətinin, cəryanının qəbul etmə məcburiyyətində qaldılar. Deməli, yazırıq təriqət, cəryan. Sonra 389. Mətnin də altıncı xəttimdəki cümlədəki hökmə əsaslandıran kifayət yazın. Yerin hökmümüz nədir? Mayaların astronomiya elmi üzrə əldə etdikləri mükəmməl biriciklər, bir çox təhəffələr vermişdi. Ümumiyyətlə hansı təhəffələr vermişdi? Yəni astronomiya sahəsində etdikləri uğurlar nə idi? Məsələn, yaza bilər ki, astronomik müşahidələrin nəticəsini təqdim yaratmışdılar. Baxın, bu hissədə özü qeyd edilir. Astronomik müşahidələrin nəticəsini təqdim yaratmışdılar. Sonra, məsələn, səmirləri əkinçiliyi sistemi qurmuşdular və s. Bu formada fikirlər qeyd edə bilərsiz. Sonra 389-u yazdıq, düzdür? 390-a baxaq. Mətndə var çərçivənin yerinə uyğun olan fikri yazmaqla cümləni tamamlayın. Boş çərçivəmiz hardadır? Baxın, bu hissədədir. Lakin piramidalar çox zaman xalqın rifahına yox nəyə xidmət edir? Bax, ə, mətni ümumiyyətlə Ə mükəmməl şəkildə oxumusunuzsa görərsiz ki, ümumiyyətlə xalqa xidmət etmirdi. Nəyə xidmət edirdi? Hökmdarın din xadimlərinin, cahillərin, cahillər öz şəxsi məqsədləri üçün istifadə edirdilər, düzdürlər? Düzdür? Yazırıq ki, lakin piramidalarda çox zaman xalqın rifahına yox, hökmdarın din xadimlərinin, cahillərin öz şəxsi məqsədləri üçün istifadə etdikləri yer idi. Mətnimizin son sualına cavab verdik. Keçirək digər mətnimizə. Digər mətnimiz: Gələcək nəsilləri necə qoruya bilərik? Gəlin mətni tapşırığımıza yaxınlaşdıraq. Ağac yüre ekran görüntüsü alırmı? Bəli. Davam edə bilərik. 391. Hansı fikirlərin yeri dəyişirlər? Dəyişirlərsə, cədvəldəki uyğunsuzluq aradan qalxar. Demək, mətndə verilən cədvəldə mətnimizə aid fikirlər verilib və hər hansı bir hissədə uyğunsuzluq var. Görünür, hansı hissələrin yerini dəyişdirsə, bu uyğunsuzluq aradan qalxar. Mətnində bu haqqda məlumat var, mətində bu haqqda məlumat yoxdur. Bəzi incəsən nümunələri vasitəsilə gənc əsərləri məcəlləşdürmə haqqında danışılır. Bəli, mətində bu haqqda məlumat var. Bir uyğunsuzluq dediyi üçün götürmürük. Radiasiya təhlükəsinin xəbər verin xüsus simvollar hazırlanır. Mətində bu haqqda məlumat yoxdur. İkinci götürək. Simvollar öz əvəzi mənasını itirir, itirə, yeni məna kəsbətə bilər. Mətində bu haqqda məlumat var. Məsələn, bax orada deyir ki, svastika. Baxın, svastika işarəsi qədim dinlərdə həyat rəmzi sayılırdı. Sonralar isə Alman faşistlərinin rəmzi nişanına çevrildi. Google-da yazsaz, yəqin ki, ümumiyyətlə Almanların, e, yəni faşistlərin işarəsini bilirsiniz. Bax, o svastika adlanır. Qədimdə o hansı mənanı ifadə edirdi? Həyat rəmzi mənasını ifadə edirdi. İndi isə Alman faşistlərinin rəmzi nişanına çevrilmişdir. Demək, 3-də doğrudur. Mətndə bu haqqda məlumat yoxdur. Gələcək nəsillər inkişaf etmiş mədəniyyətə malik olarlarsa, radiasiya riskini ölçə bilə, bizim xəbərdarlığımıza ehtiyac qalmaz. Mətndə bu haqqda məlumat yoxdur. Gəlin qələmi dəyişək. Və yoxdurun altında yazıldığı üçün dördü götürə bilərik. Uzun zaman kəsiyi Biz məni label nəsillər arasındakı əlaqəni qıra bilər. Mətndə bu haqqdan məlumat var. Demək, əslində 2 bu hissəyə, 5 isə bu hissəyə yazılmalıdır. Düzgün cavab olacaq 2 və 5. Mətnin əsasını hansı fikirləri əsaslandırmaq mümkündür? 2035-ci ilin nüvə anbarlarında olması ilə nüvə məsələn öz işini dayandıracaq, ümumiyyətlə dayandıracaq haqqında heç bir məlumat yoxdur. Deyək ki, 2035-ci ildə tullandılarla dolacaq və həmin yerlərin, anbarların üstü havalara, ora partlayacaq maddələr yerləşdirilərcək və bilməyə bilərəm ki, planetimiz tutulandılar udacaq. Demək bir yanlışdır. Naqasal ki, nüvə silahının atılması Nobel mükafatı mərasimini keçirməsinə ol səbəb olmuşdu. Ümumiyyətlə Nobel mükafatını keçirməsinə səbəb olması haqqında heç bir fakt yoxdur. Ümumiyyətlə Nobel mükafatı hər hansı bir nüvə silahının patlamasından və yaxud da növəslağın staxi istahı ilə bağlı deyil axı. Buna görə 1 2 yanlışdır. Qədim əcdadlarımızın 250 min bundan sonrakı nəsillərə mesaj ötürmüşlər. Bax deyək qədim əcdadlarımız 250 min il bundan sonrakı nəsillərə mesaj ötürmüşlər. Əgər onlar mesaj ötürsəydilər biz niyə oturub məsəsinə gələcək nəsilləri düşünərdik ki? Onsuz da onlar mesaj ötürüb elə də düzdür. Hal-hazırda indiki dövrdə insanlar gələcək nəsillərə mesaj ötürməyi, yəni 250 min bu min il bundan sonraki gələcək nəsillərə mesaj ötürmək istəyirlər. Fikirləşin ki, bu mesajı necə ötürsünlər? Yəni bir rəsm əsəri ilə ötürsünlər, heykəl, heykəllərlə ötürsünlər. Yəni bizdən əvəzçilər bu işi etsəydi, biz heç maşımızı yormazdıq. Demək, 3 yanlışdır. Nüvə mərkəzində tullantıların təkrarlı istifadəsi təhlükənin miqdarını azaldır. Bəli, orada qeyd edilir ki, 96-98 faizi təkrar istehsal olunur, cəmi 2% qalır. Demək, 4 doğrudur. Bir ölkədə bir neçə nüvə mərkəzi fəaliyyət göstərə bilər, bu da doğrudur. Gəlin fikrimizi əsaslandıraq. Deyir ki, müasir dövrdə 32 ölkədə, müasir dövrdə 32 ölkədə 440-a qədər nüvə mərkəzi fəaliyyət göstərir. Baxın, 32 ölkədə 440-a qədər nüvə mərkəzi fəaliyyət göstərsə, demək bir ölkədə 100 və yaxud da bir neçə nüvə mərkəzi fəaliyyət göstərir, düzdür? Yəni bir dənə gö gö fəaliyyət göstərsə, demək ki 32 ölkədə 32 nüvə mərkəzi fəaliyyət göstərir və yaxud da ikisi göstərsəydi, demək ki 64 nüvə mərkəzi fəaliyyət göstərir. Konkret olaraq say deyə bilmirik. Deyə bilərik ki, məsələnin 32 örcədə bir neçə nüvə mərkəzi fəaliyyət göstərir. Demək 4 və 5 doğrudur. Düzgün cavab olacaq 4 5. Mətndə üzəmində rəqəm yazmır, sözlərdən. Biri mətnin daxilində mənasında işlədilmişdir. Gəlin birinci sözümüzü tapaq. Xəritədə birinci sözümüz Baxın, ikini tapmışam. Mütləq şəkildə biri tapaq, daha sonra keçəcək. Mətnini işləmək mənim üçün sözləri tapmaqdan daha asan gəlir. Baxın, gömülmək sözüdür. Gömülür, sızacaq, bir də çata bilərlər nə sayılırdı. Mütləq şəkildə bu sözləri cümlə daxilində oxumalıyıq. Deyir ki, buradakı düz yataqlarında radioaktiv tullantılar yerin 600-700 metr dərinliyinə gömlür. Yəni dərinliyinə basdırılır. Burada basdırılmaq mənasını ifadə edir. Sonra gedək verilən varianta. Birinci sözün mənasına. Və gömləmək burada nədir? Həqiqi mənadır. Həqiqətən də gömlə bilər də, yəni basdırıla bilər. Düzdür? 7 yazıb ki, Onu tarixə göndərmək istəsələr də mümkün olmadı. Burda tarixə göndərmək artıq məcazi məna ifadədir. Bizə də deyildi ki, mətindəki mənasında işlənsin. Mətindəki mənasında işlədilmir axı. Mətində həqiqətidir, burada isə tarixə göndərmək, yəni yoxa çıxarmaq, məhv etmək bu mənanı ifadə edir. Düzdür? İşlədə bilmərik. İkinci sözümüzü tapırıq. Sızacaq sözüdür. Üzərindəki yarıqlara 75 lərzimdə su sızacaq. Burda sızmaq bir şeyin asta-asta və ya hoxda dama-dama, yəni damcı-damcı sızıb çıxması mənasını ifadə edir. Yəni həqiqi mənadır. Uzun sözün qısası hə, həqiqi mənadır. Gəlin indi ikinci sözümüzə baxaq. Deyir ki, bu məlumat tez bir zamanda mətbuata sızacaq. Yəni mətbuata yayılacaq. Burda isə məcazi mənadır. Mətbuata sızmaq, yəni məcazidir. Birində həqiqət, digərində isə məcazdır. Eyni mənanı ifadə etmir. Ona görə siləcəyik. İkinci üçüncü, üçüncü sözümüzü tapaq. Çata bilərlər. Deyir planetlər arası mədəniyyətə çata bilərlər. Burada çata bilərlər bir növ elə üç uşaqlar inkişaf etmə mənasını ifadə edir. Yəni mədəniyyətə çata bilərlər. Yəni uzun sözün qısası çata bilmək burada məcazidir. Düzdür? Bizə də üstə yazıb ki, onlar ə dərəyə inməmiş biz artıq çaya çatmışıq çaya yetişmişik və yaxud da çaya varmışıq bu mənanı ifadə edir. Yəni həqqi məna bax mətnindən çata bilmək məcazidir, burada isə həqiqidir. Onu görə götürə bilmərik. 4-cü sözümüzə baxaq. Sayılırdı deyir. Svastika işarəsi qədim dinlərdə həyat rəmzi sayılırdı. Burada məcazıdır. Gəl indi mətnə D variantına baxaq. 4. Kiçik bacım məktəbdə ən fəal şagird sayılırdı. Bəli, burada da məcazidir. Demə hər ikisinə məcazı dessək götürə bilərik. Deyə bilərsiz ki, mənim sayılmaq nə deməkdir? Va məsəlsin, desəm ki, o pulları ə, yeni gələn pullar sayılırdı. Yəni saymaq mənasını ifadə edir və doğrudur. Həqiqətən də pullar sayıla bilər. Yəni həqiqi mənadır. Bir də deyirəm ki, məsələn, kiçik bacım məktəbdə ən fəal şagird sayılırdı. Yəni hesab edilirdi. Məcazi deyir həm mətndə, həm də verilən D variantında məcazi demək gətirə bilərik. 5-ci sözümüzdə var imiş görək 5-ci söz hardadır? Yaratmaq sözdür. Belə heykəllər insanda qorxu, sıxıntı, təhlükə hissləri yaradır. Məcazidir. Alimlər yeni, elektro yeni elektron maşınları yaradır. Burada isə e demək, yaratmaq sözü həqiqidir. De, birində həqiqi digərində isə məcazi deyə. Götürə bilmirik. Cavab oldu de. Mətnin üslubu üçün səciyəyə olmayan xüsiyyəti ona uyğun nümunəni müəyyənlədin. Sözün məcazi mənasından istifadə etməyə də mətnlə, yəni publisistik üslubda sözün məcazi mənasından istifadə edilə bilər. Yəni bu üslub üçün səciyə olmayan xüsiyyət deyil. Buna görə A-nı silirəm sözün termoji funksiyonasından istifadə. Termoji funksiyona deyilir. Sözün termi kimi istifadə edilməsi də bu da əsasən istifadə edilir. E, deməli, elmisdubda. Nümne baxaq. Nöbə imtihanat mərasimi, texnologiya funksiyasıdır. Yəni termi kimi işlənə bilən bir söz varmı? Xeyr. O burası ifadələrdən istifadə. Bəli. Ümumiyyətlə, nimətin subu üçün uyğun fikir deyil. Yəni səciyəvi xüsusiyyət deyil. Uyğun fikir deyəndə, yəni səciyəvi xüsusiyyət deyil. Obraz ifadələrindən istifadə bu hissə uyğundur. Gəlin nümunəyə baxaq. Sənətin insanlar arasında mənəvi körpü olacağını söylədi. Sənətin deyir, insanlar arasında mənəvi körpü olacağı söylənildi. Demək, bu da obrazlı ifadədirmi? Bəli, obrazlı ifadədir. Demək, götürə bilərik. Düzgün cavab olacaq C variantı. Ümumiyyətlə obrazlı ifadələrdən istifadə hansı üslubun xüsiyyətidir? Əlbəttə ki, bədii üslubun xüsiyyətidir. Demək, D-yə baxaq. Xalq dilinə yaxınlıq, xalq dilinə yaxınlıq publisistik üslubun xüsiyyətidir. Yəni üslub üçün səciyyəli olmayan xüsiyyət deyil. Nitqin təbii və sərvətli, sərbəstliyin məhşət üslubuna aid olan xüsiyyətdir. Yəni e, publisik üsluba aid deyil. Bura qədər doğrudur. Gəlin nümunəmizə baxaq. Qədim yazılar dillər bu cünü anlaşılıqlı deyil. Baxın, nümunəmiz yanlışdır. Çünki verilən nümunə Elə mətnimizin üstü buna, yəni publisistik üstübah uyğun bir nümunədir. Ona görə düzgün cavab olacaq C variantı. Mətnin tərkibsərlə bağlı doğru fikri müəyyən edin. Bizdən istənilən fikir doğru fikirdir. Gəlin qələmimizin rəngini dəyişək. Əsas səhə, nüvə məkan məkanların gələcək nəsillərin necə necə gizlətmə. Baxın, gizlətmək istəmirdilər. Axı, ümumiyyətlə onlara ə, bu təhçi haqqında məlumat göndərmək istəyirdilər. Demək ki, A yanlışdır. Ümumiyyətlə mətnin məzmununa uyğun deyil. A-nı silirsəm. Nəticə hissəsində mətnəki hacilənin ümumiləşdirilməsi deyil, bu hacilən səbəbi vermişdi. Xeyr, ümumiyyətlə səbəbi verilməmişdi. Ümumiləşdirilməsi verilmişdi. Nəticə bilirik də harada? Son cavab düzdür? C baha 4-cü və 7-ci abzası yer dəyişdirilərsə, mətnin daxilindəki fikirlərin ardıcılığı bərpə olunar. Ümumiyyətlə burada e, hər hansı bir abzasının yeri dəyişdirilməməli idi. Ona görə C yanlışdır. Giriş hissədəki məntiqi əlaqəni pozan cümlə çıxarılmalı. Ümumiyyətlə giriş hissədə məntiqi əlaqəni pozan cümləmiz yoxdur. Sonra 6-nın xat çəkmiş cümlələr mətnindən çıxarılarsa, abzasılar arasında məzmun ardıcılığı pozulur. Bəli, bu fikir doğrudur. 6-nın xat çəkən cümləmizi tapaq. Baxın, deyir ki, ünsüsəl dəyişəcəkdi. İki nəsillərə belə razilərin təhlükəli olduğunu necə anlada bilərik? İndicə təhricə simvollar, hərflər, dillər min illər sonra anlaşılacaq mı? E, sonra artıq nə isə çatdıra biləcəyimiz haqqında məlumatlar verilir. Demək, həmin hissəni silsək, əlbəttəcə əlaqə pozlar, çünki özündən nəvəl çatdırılma ilə bağlı məlumat verilmir. Özündən sonram verilir, düzdür? Ona görə altını xətt çəkinmiş cümlələri biz mətnindən silə bilmərik. Keçirək açıq suallarımıza. 396. Mətnə əsasən cədvəli tamamlayın. Abzas aid olan bənddə düşüncələrin dəyişilməsi, düşüncələrin dəyişilməsini biz harda görürük? Məsələn, görürük 4-cü abzasda. Çünki burada deyir ki, Hər bir halda dillər, mədəniyyətlər, fikirlər tamamilə dəyişəcək. Demək, götürürük 4 düşüncələrin dəyişməsi 4-cü abzas. Həmin abzasda ehtimal edilən fikir. Yəni bunu nəyə əsasən ehtimal edirik? Deyir ki, 250 min il. Deyir ki, 250 min il bundan sonra yeni sonra isə yad planetlər dünyaya gələ və ya xo insanlar yad planetlər arası mədəniyyətə çıxa bilərlər. Demək Həmin cümləni götürüb yaza bilərik. 6-cı absasa aid plan bəndi nə qeyd edə bilərəm? Məsələn, məsələn, yaza bilərəm ki, heykəllərlə gənc nəslərlə çatırlan xəbərdarlıq. Plan bəndini yazdım. Həmin absasda ehtimal edilən fikir. Demə, 6-cı absasə keçək. Məsələn, baxın bu cümləni götürüb yaza bilərəm ki, nüvə məkanlarında tonlar, tonlarla tonlarla ağırlıqda, metrlərdə, hündürlükdə deyil, belə heykəllərlə doldursaq, bəlkə də gələcək nəsilləri xəbərdar edib təhlükədən uzalaşdıra bilərik. Həmin cümləni də götürüb yaza bilərsiz. Çünki biz plan məndində nə demişdik? Plan məndində məsələn bu hissəyə yazmışdıq ki, heykəllərlə gələcək nəsillərə çatdırılan xəbərdarlıq. Fikrimizi də deməli həmin cümlə ilə təsdiq etdik. 397. Mətnə əsasən mütəxəssislər radioaktiv tullandıların izolyasiyası haqqında düşünərkən geoloji şəraiti nəzərə almışdılar. Bu geoloji şəraiti nəzərə almışdılar. Fikrini əsaslandırın. Burada, yəni mətndə söhbət gedir ki, bu tullandılar harda deməli yandırılır, harda saxlanılır? Amerikanın Teksas ştatında. Niyə görə başqa bir ərazidə yox? Məs Amerika Texas ştatında saxlanılır. Yəni məqsəd nədir ki, olar aparırlar. Amerikanın digər ştatları var da, yəni nəyə görə sırf o ştat. Mətnin dərindən oxuyanlar, yəni tam şəkildə məzmundan hakim olanlar görür ki, mətn də qeyd edir ki, Amerikanın Texas ştatının ərazisi duz yataqları vardır. Yəni həmin ərazi ərazi duzludur.Duz yataqları var. Yəni yaza bilərik ki, Amerikanın Teksas ştatında İzolyasiya müəssəsi e, duz yataqları İzolyasiya müəssəsində duz yataqları olduğu üçün tullantlar bura gətirilərək yerin 600-700 metr dərinliyinə gömlünür və 75 il ərzində duz sızaraq yarlıqlardan yarlıqlara tamamilə dolur. Bu xüsusiyyətinə görə məhz bu ərazi seçilmişdir. Yəni sırf olaraq orada aparıb ə, saxlamaq, orada yandırmaq, ə, yəni belə deyim də əraziyə görə idi, yəni geoloji mühtəc görə idi. Fikrimizi də əsaslandırdıq. 398 mətn səhifənin cədvəli tamamlayın. Müddiyanı təsdiq edən paqlar və müddəya John Stonebig sənətin insanlar arasında mənəvi körpü olacağını söyləmişdir. E, bu faktımız da Başqa sənətlə bağlı kim söz demişdi? Mətnin əvəlində baxın deyir ki, William Folkler, William Folkler insanlığa zidd hərəkət, e, hərəkətə etiraz edir. Bura bizə lazım deyil və bəşərhiyyətin sənətlə nicat yolu tapacağını bəyan etdi. Bax, sənə e, bəşərhiyyətin, yəni cəmiyyətin sənətlə nicat tapacağını bəyan etdi. Yazırıq. Digər hakt hissəsinə keç. Məsələn, Uriyan sə bəşəriyyətin sənətlə necə tapacağını bəyan etdi. Müddiə hissəsində nə yaza bilərik? Məsələn, görürük ki, hər ikisi sənətlə bağlıdır, düzdür? Hər bir alimin fikri sənətlə bağlıdır. Sənətlə bağlısa bizə yaza bilərik ki, bəz tanınmış yazılar bəşəriyyətin sənətlə xilas edilməli olduğunu vurğulamışlar. Bu məzmulu fikirlər Əlbəttə ki, qeyd edə bilərsiniz. Gəlir ins sonuncu suallarımıza. 399. Hansı aforizmlərlə mətndəki fikirləri əlaqələndirmək olar və səsinizə əsaslandırın? İkinci hissəni unutmuruq. İnsan gələcəkdə onun nələri gözlədiyini bilsəydi, həyatı dözülməz olardı. Ümumiyyətlə mətndə insanın gələcəyi, nə bilim, onun nələri gözləməsi haqqında, bilməsi haqqında, yəni məlumat verilmir. Yəni mətndən çıxan əsas fikir bu deyil axı lazım deyil bu bözə. Sonra sənət bütün cəmi cəmiyyəti xilas edə bilər. Bəli. Sənətlə bağlı fikirlər qeyd edildi. Məsələn, birinci abzasda nə deyidilər? Məsələn, orada alimlərdən Ulyan və yax da John Stoneberg nə deyirdi? Deyirdi ki, Ə, sənətlə deyir insanlar necə bəşəriyyət, insanlar necə yol tapa bilər və yaxud da sənətin insanlar arasında mən mənəvi körpü olacağını vurğulayırdı. Demək yazmaq ikisini seçirik, düzdür? Fikrimizi əsaslandırıq. Yazırıq ki, yazçılar cəmiyyətin, kütlənin, bəşəriyyətin sənətlə yol tapa biləcəyini, əzəl sənət, sənətin insanlar arasında körpü olacağını deyirdilər. Yəni bir növ biraz cümlələrdə dəyişik, cümlələlə olduğu kimi yazmayın. Biraz dəyişiklik edin, öz fikirlərinizi əsaslandırıb yazın. Sonra gələcəyin xilas edəcək yeganə şey bugündür, bəli, bugündür. Nəyə əsaslanıram? 7-ci abzasa. Məsələn, baxın 7-ci abzasa nə deyildi? Deyildi ki, sabahımızı bugündən düşünməliyik. Yaza bilərik ki, məsələn, əgər biz də gələcək nəsillərə yaxşı əcdad olmaq istəyiriksə, sabahımızı bugündən düşünməliyik. Yəni bir növ 7-ci abzasın son cümləsində biraz dəyişiklik edərək yaza bilərsiz. Mənim bütün marağım gələcəkdədir, çünki həyatımın qalan hissəsini orada keçirəcəm uyğun deyil, bəlkə heç mən gələcəyi yaşamayacam, yəni sabah və yaxud da bu gün son günüm olacaq. Ona görə də 4-də mətnin məzmunu heç uyğun deyil. Düzgün cavab oldu 2, 3 və əsaslandırmasını da etdik. Mətndə çərçivədə verilmiş ifadəyə əsasən cədvəli doldurun. Kəsis edib mətnə çərçivədə verilən ifadəmizi tapaq. İfademiz dolacaq sözlü. Deyək, anbarlar 2035-ci ilə qədər tullandırlarla dolacaq. Ə, yəni boş yer qalmayacaq. Bu mənanı ifadə edir, düzdür? Yəni həmin ələkədə, həmin ərazidə boş yer qalmayacaq, düzdür? Anbarlarda boş yer qalmayacaq. İndi həmin məna həqiqi deməcəzi, əlbəttəcə həqiqi. Və bizə deyilir ki, sözün mətnindən ifadə, ə, sözün mətnindən kənar, bax mətnindən kənar ifadə etdiyi mənası. Həmin mənanı cümlə daxilində işlədirməsi. Başqa hansı mənanı ifadə edir ki, məsələn, dolmaq sözü. Çövrəlmək, doluxunmaq mənasını ifadə edir. Bax, məsələn, bura yaza bilərik, çövrəlmək, doluxunmaq. Deyir ki, həmin mənanı cümlə daxilində işləndirməsi. Yəni tapdığımız mənanı cümlə daxilində istifadə edək. Məsələn, deyirəm ki, o doldu. Yəni çövrəldi, doluxundu, bu məna ifadədir. Və ya hələ onun gözləri doldu. Sonra 2. Məsələn, yaza bilərik ki, girmək, daxil olmaq. Məsələn, çiməndə su qulaqlarıma doldu. Sonra 3-cü sözdə tapaq, məsələn, dolmaq haqqı nə yaza bilərik? Məsələn, yayılıb ə, yayılıb ətrafı tutmaq mənasını ifadə edir və yaxud da bürümək, örtmək mənasını ifadə edir. Məsələn, deyirəm ki, əsrafat səs doldu. Və yaxud da onun sə ə, onun səsi meşəyə doldu. Demək, bürümək, örtmək ətrafı tutmaq mənasını ifadə etdi. Fikrimizi ümumiləşdirək ə tolmaq sözünü hansı mənalarda işlədə bilərik? Çövrəlmək, doluşunmaq və girmək, daxil olmaq eləcə də ətrafa səsin dolmaması, yəni bürümək, örtmək mənasını ifadə edə bilər. Bundan əlavə əlavə də mənaları vardır. Sadəcə yadıma düşənləri qeyd etdim. Nəhayət, ikinci mətnimizə bitirdiyik. Din toplu birinci hissədə olan bütün mətnlərin izahını yəqin ki dinləmisiniz. İnşallah vaxt etsəm ikinci hissəsində izahlarla ilə sizə tanış edəcəm. Sağ olun.